Salam hörmətli kanal izləyicilərimiz. Fatma ayda dənizə yaxın bir ərazidə gözəl 30 sot torpağın içərisində orta təmirli həyət evimiz satışa çıxıb. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, ev haqqında tam ətraflı məlumat ala biləsiniz. Gördüyünüz kimi ev budur. Təmirə ehtiyacı var, yəni orta təmirlidir. Həyətində mandarin, limon və digər ağaclar var. Bar verən ağacları var. 30 sotdan ibarətdir. Hal-hazırda olduğum yerdə istirahət üçün nəzərdə tutulmuş yerdir. Gördüyünüz kimi bütün həyəti buradan görmək olur. Evin təmirə ehtiyacı var. Əvvəlcədən bunu deyim. Torpağın da evində kupçası var. Ev 3 otaqdan ibarətdir. Gördüyünüz kimi çox geniş, iri həyəti var. Bir daha təkrarlayım, 30 sotdan ibarətdir. Torpaq da evdə şəxsi mülkiyyətdir. Kupçası var. Bax, gördüyünüz o hasardan, qabaqdakı hasardan burada belə bir çəpər var. Bura kimi enidir. Evin dört bir tərəfinə də keçid var. Hamısını videonun daxilində göstərəcəm. Bax, gördüyünüz kimi burada çəpər var. Buradan içəri tam bu hissə bu evə aiddir. Ev 3 otaqdan ibarətdir. Təmirə ehtiyacı var. Dənizə yaxın ərazidədir. Gözəl bir ərazidə yerləşir. Fatmayda Araz Market, Araz Besmart'ın yaxınlığında yerləşir. Gördüyünüz kimi bar verən limon ağacı, mandarin ağacı, nar falan bir neçə dənə ağaclar da var. Burada qaraj yerləşir. Evin çöldən görünüşü bu formadadır. Evin darvazası, yəni evin ümumi girişi buradandır. Dört bir tərəfində də keçidi var. Qaz, su, işıq daimidir. Sənədlərdə kupçadır. Torpağında kupçası var, evində kupçası var. Gördüyünüz kimi burada belə bir bulaq da var. Sanitar qovşağı da iki dənədir, həyətdədir. Gördüyünüz bu iki qapı. Sanitar qovşağıdır. Burada əlavə belə bir navet kimi yeridir. Yəni evin dört tərəfinə də keçməyə yeri var. Keçəyindir sanitar qovşaqlarına. Bura birinci sanitar qovşağıdır. Bura isə ikinci sanitar qovşağıdır. Bu sanitar qovşağı da iki yerə bölünür. Burada camaşırxana kimi belə bir yeri var. Bura isə yuyunma otağıdır. Keçək dostlar, indi evi sizə təqdim edəcəm. Ev ümumi 3 otaqdan ibarətdir. Təmirə ehtiyacı var. Dostlar, evin ümumi qiyməti 82 min manatdır. Evin çöldə belə bir yayda oturmaq üçün geniş yeri var. Burada mətbəx yerləşir. Belə bir mətbəxi var. Keçəyim də evin içərisinə. Burada belə bir qonaq otağı yerləşir. Yəni evin təmirə ehtiyacı var. Orta təmirlidir. Burada belə bir geniş qonaq otağı yerləşir.
Dostlar, bir daha qeyd edim ki, evində torpağında kutusası var. Sənədləri tam qaydasındadır. Burada isə ikinci yataq otağı yerləşir. Bu yataq otağının da əlavə balkona çıxışı var. Gördüyünüz kimi geniş otaqları var. Dostlar, bir daha təkrarlayım. Fatmayı da dənizə yaxın ərazidə Aras 5 Mart marketin yaxınlığında 30 sotun içərisində 3 otaqlı orta təmirli həyət evimiz satışa çıxıb. Torpağın da evində kupçası var. Qiyməti isə 82 min manatdır. Belə dostlar, evimizdən bu qədər. Kanala abunə olub, bildirişlər tonunu açıq saxlayıb yeni mənzillərdən xəbərdar ola bilərsiniz. Video